Xalqlar dostluğunda Bakcell Arenanın yaxınlığı 70 nömrəli məktəbin tam yanında. 5 mərtəbəli Minsk layihəli binanın ikinci mərtəbəsi qanuni 2 otaqlı mənzil çıxıb satışa. Bura gördüyünüz kimi qonaq otağıdır. Qonaq otağından keçid alırıq yataq otağına. Mənzilin təmiri yaxşıdır. Alıb kirayə vermək üçün ideal variantdır. Mənzil əşyalı satılır, texnikalar xaric. Qaz, su, işıq daimidir, istilik sistemi isə mərkəzidir. Bura giriş hissəsidir. Giriş hissəsindən keçid alırıq mətbəxə. Sənəd kupçadır, ipotekaya yararlı deyil. Bura gördüyünüz kimi mətbəx hissəsidir. Olduqca işıqlı, gözəl bir ürəkaçan evdir. Ayrı-ayrılıqda olan sanitar qovşaqlarını görürsüz hal-hazırda. Mənzilin qiyməti bazar qiymətinə uyğundur. Profildə nömrəmiz var. Kommentə plus yazın, qiyməti sizə göndərək. Sağ olun, izləmədə qalın.